Hacı, oğlunuz Bakıya buraxılmır, siz də Azərbaycandan buraxılmırsınız. Bu barədə nə deyə bilərsiniz? Onun oğlum var da ki, heç nə deyə bilmərəm necə. Hamısı deyə bilmir. Özüm barədə ki, burada 11-ci ildə mənim istintaqım gedəndə, mən tutulmamışam istintaq gedəndə. Sonra bizim rayon məni buraxdı, icbarı verdi, sonra məni apellyasiya tutdu. O müddətdə, sən demə, rayon prokurorluğu mənə ölkədən çıxış məhdudiyyəti qoyub, xəbərim olmayıb. Neysə tutuldum, çıxdım 13-cü illə. Səhətimlə qədər istəyirdim, xarici gedeyim. Getdim sərhəddən qaytardılar səni. Səhətim o qədər pis idi ki, şeylə gedirdim, təyyarə ilə gedirdim. Təyyarə limanından qaytardılar mənim ki, sənə burada məhdudiyyət var. Hətta o, kompüterə baxan çox gözəl insan idi. Dedi, hazır buraya gəl. Getdim düz kompüterə, dedi, oxu. Oxudum mən özüm. Gördüm, 1911-ci il, mayın 17-ci Surax rayon prokurorluğu. Qısa sözləndisi, stop qoyun mənə. Ölkədən çıxmaq. O vaxtdan bu ilə mən nə qədər məşğulam. Heç görə mümkün deyil. Mən elə qayıtdım, onu səhəri getdim prokuraturaya. O prokuror ki, mənim işimi aparmışdı. Hələ baş prokuror yox. Ona müraciət elədim, dedən qoyublar, onu çıxarmaq lazım. Çıxdı yuxarı. Çıxdı yuxarı baş prokuroru yanına qayıtdı, dedi ki, mən az qalmışsın, söylüsün, biabır eləsin. Dedi, çıx get, dedi. Mən özüm bilirəm, mən qoymuşam, nə inəmək lazımdır. Aşağıda da polisə tapşırmışdı, sonra gənə işim düşdü, nəysə, getdim. Polis dedi, polis də tanıyırdı məni. 70 ildə mən bu kətdə yaşayıram. Hamısı da mənim xətrim istəyirdi. İstəyir polis rəisləri, istəyir prokuratura, istəyir icra. Fərqi yoxdur. O polis qapıda deyən polis dedi, azı, mənə deyiblər ki, yuxarıdakı deyib ki, onu gələndə buraxma, qola çıxsın, geçsin. Neysə, çıxdım, getdim. Nə qədər orada idim, mümkün deyirdi. Gəlib bunlar çıxardı. İndi ikincisi yəri bir. Bir 5-6 ay bundan qabaq yanında idim. Onda abicinin uşaqları, qızım gedmişdi. Getdim, bəs rəhim mənim belə. Dedim, bir məşğul olaq görək, nədir bu? Neysə, girdi, çıxdı. Çağırdı birini, dedi, gəl məşğul ol, o gəldi. Mənə dedi, çıx bara, çıxdım. Deyəm, çağırdı təzədən ki, sən nə işin var xaricdə? Dedim, hələ mən neçə illərdir xəstəyim, ölürəm. Belə-belə, nə həkim lazımdır sənə, nə lazımdır? Sənə qulluq elə göstərək. Burada indi nə vardır, mənə cavab axırıncı bu olub. Amma ruhullaya çatanda, valla, bilinmir ruhullanın deməli, əməli ilə bağlıdır, elmi ilə bağlıdır, dərsi ilə bağlıdır. Nə bilim, valla, bir nə qədər abcunun yerində bir iki il işlədi, o milli mənəvi dəyərlərinin rəhbəri oldu, o ilə bağlıdır. Daha batini nə var, bilinmir. Yəni, amma zahiri, biz bir bala başa düşürük ki, deyəsən, bu da elə mənim deyir, o yaşda qurunun hesabına yanar. Bu da yaxın ki, mən belə başa düşürəm, mənə görə eləyiblər, ya nə eləyiblər. Neysə, bunun əhlə başa düşmürük neçə dəfə. Bu bayram günündə balalarını götürüb gəlib, 5-6 ildir mənə görmür. Gəlib mənə, daha doğrusu mən dedim ona, dur gəl. Özünüz də görürsünüz, yorğandı şeydə, xəstəxanada yatıram Mərdəkəndə. Hal-hazırda bir dəfə 4 ay 18 gün yatmışam.
İndi gene düşmüşəm. Ölüm ayağım deyəm, dedim gəlsin oğlum bir. Oğlumu görüm, vəsiyyət edeyim. Bu bayramı ya Allah Taala nəsib eləsə bir yerdə keçirdi. Ata ölü, ölüm ayağında oğlu bırakmırlar. Birinci müminlerden bu barədə dua istəyirəm. Mən bütün işlərimi Allaha təvəkkül eləmişəm. O uşaq da gələndə dedim, mən Allaha təvəkkül edirəm, sonra orada təvəkkül edə çıx. Əyən gəldim, bıraxmadılar, qeyddün. Bil ki, Allah belə istəyir. Bil, Allah belə istəyir, daha bu başqa yeri yoxdur. Bəlkə də bıraxsalar, Allah eləməsən, gəlsə, bir işi gələcək başa, bir işi olacaq. Allah belə istəyir. Hələ ki, razı döyür. 40 il Yaqubi Yusifdən ayırmadı. 40 ildən sonra Yusifi çatdırdı Yaquba. Hələ ki, Allah belə istəyir, inşallah qapını da açacaq möminlərin duası ilə. Mən qozu kəməsənə gedə bilmirəm. Prezidentin barasına, Angusmana, Daxili İşlər Nazirliyinə, prokuraturiya, sonra nə bilim, banditizmə, hamısına məktub yazmışam ki, mənim stopum var, çıxa bilmirəm, xahiş edirəm, bunu götürün. Hamısından cavab gəlib ki, sən məhdudiyyətin yoxdur, hara istəsən gedə bilərsən. Amma gedirəm, bıraxmırlar. Nədir bu, mənim başım sıxmır. Heç sən, heç kəsə tapa bilmir, nə deyir, nə deyir. Bu məsələ budur. Bəs övladınızla bağlı harası müraciət etdiniz? Bəli, Hüseyin prokuratura getdi. Onlar dedi, gen öz prokuraturumuza gəldilər bura. Bunlar dedi, biz deyilir, biz onu heç tanımırıq, heç görməmişik. Uşaqları deyib, gedin ağır cinayətlərə. Orada yediblər səhərisi. Deyib, balım, bu biz deyilir, belə bir şey bizdə yoxdur. Biz heç tanımırıq, bunu kim qoyub, heç xəbərimiz yoxdur. Kim qoyub, düz qoymayıb. 18-ci il martın 3-ü çıxanda çıxdım. Həkim dedi ki, bu 2 ilə tamam sağlıcı. Nə qədər yatmışsan heç. 2 il tamam olduysa, intihazı dərmanları atmalısın. Mən də dərmanları orusmuşam, rüqularım atırdım. Gəldi bir gün, həmisi ilə bunun mənfi müsbəti var. Mənfi yaxşıdır, müsbət biz. Gəldi mənim, bəlğəmim təzədən oldu müsbət, yəni mikroblu. Dedi, hazır bu belə nəşə oldu, dedim, nə bilmirsən, bilərsən, həkimsənsə. Neyse, 2 dəfə belə oldu, cavab gəldi, belə qənaətə gəldi həkimlər ki, bu dərmanlar dahi mənim o xəstəliyimi buradan sağaldıb, dahi sağaldımır. Gələk ekziyar deyilən bir növ var, ondan bir pəllə yuxarı, ona keçir. Ona keçmək üçün də gələk, hesab edək ki, ölümdür də, müqavilə zar bağladıq. Sonra gələk komissiyadan professorlar həftədə bir dəfə yığılır, onlar icazə verə. Bütün uzidən, muzidən, bir ondan, 12-dən, analizdən, ürəkdən, kardiogramdan, hamısından keçirirsən, onlar baxır. Onlar da baxıb, deyib, yox, bu yaşda, ümumiyyətlə deyil, 65 yaşından qanunla yuxarı bu xəstəliyə ekziyarı keçirmək olmaz. Bir də ki, bunun ürəyi çox zəifdir. O dərmanlardan istifadə edəsə, bu tez ölə bilər, öldürə bilər onu. İndi qalmışam belə, nə oraya nə keçir, nə bu yana qalmışam. İndi böyle müalicə eləyirlər köhnə sistemlə. Görə axırı nə olacaq? Təvəkkül Allaha.